Ermənistan silahlı qüvvələri artıq hərbi çıxıtlığından əziyyət çəkir. Bunu indi göstərəcəyimiz videoda da təsdiqləyir. Həmin videoda Azərbaycan ordusuna qarşı atılan artilleriya atışı zamanı topdan istifadə üçün az yaşlının əməyindən istifadə olunduğu görünür. Bu isə uşaq əməyinin qanunsuz olaraq hərbdə istismarı deməkdir. Bu görüntü ilə Ermənistanın uşaq hüquqları üzrə BMT Konvensiyasının və UNICEF-in Paris Konvensiyasının normalarını pozduğu bəlli olur. Qeyd edək ki, biz əvvəllərdə Ermənistanın siyasi hərbi rəhbərliyinin nasist Almaniyası ilə oxşar xarakterdə olduğunu bildirmişdik. Məhz 2-ci Dünya Müharibəsi zamanı uduzan Adolf Hitler cəbhə yaşlıları və qadınları çağırmaqla yadda qalmışdı.